Salam, hər vaxtınız xeyir. Abşeron rayonu Saray qəsəbəsi Bakı Buç marşrutunun 250 metrəliyində bu sizə gözəl evi təqdim edirəm. 9 sotun içindədir. Keçirəm indi evimizin arxa tərəfini sizə tanış etməyə. 9 sotda həyətdə nə desən ağaclar var. Bunu bağ evi axtaran qardaşlar, bacılar bu videoya yaxınlaşsın. Bax, həyəti bitmir. Uzatmıram da videonu. Baba sizə göstərirəm, bax səliqəli. Uzun video düzəltməyəcəm. Bax həyətinin hamam Samuzel qovşağı ilə Sandar qovşağı addelinidir. Evimizin bax bu tərəf hissəsində yeri var. Ondan sonra keçirik evimizin bax qapıdan giriş olanda 4 dənə maşın qəbul eləmək yerimiz var. Bax fikir verin, güllü çiçəkli evdir. Evimizin bax bu hissəsi qəşəng səliqəli, bu hissəsində də yerimiz var. Keçirək indi evimizin içi ilə tanış etmək sizi. Keçəndə bizi Sandar qovşağı qarşılayır. Tam remont vəziyyətindədir. Keçirəm indi evimizin zalı ilə tanış olmağa, hörmətli dəyərli müştərilər. Bax, zalına diqqət eləyin. Çox böyükdür və zalın başında da mətbəxidir. 2 dənə də otaq burada yerləşir. Qəşəng remontdadır, səliqəli. Keçirik, bir dənə də bax burada otağımız. Hörmətli dəyərli müştərilər, qiyməti 85 minə, reallıqda endirim var. Sağ olun, var olun. Səhifəmə də abunə olmanızı unutmayın. Sağ olun, var olun.